Salyan rayon Heydər Əliyev mərkəzində Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş Ulu Öndər Heydər Əliyev irsi milli sərvətimizdir adlı tədbir keçirilib. Salyan rayon Heydər Əliyev mərkəzində Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş Ulu Öndər Heydər Əliyev irsi milli sərvətimizdir adlı tədbir keçirildi. Tədbiri giriş sözü ilə mərkəzin direktoru Nübar Bayramova açaraq Ulu Öndər Heydər Əliyevin müstəqil Azərbaycan dövlətçiliyinin inkişafında müstəsna xidmətlərindən geniş söhbət açdı. Çıxış edən natiqlər Ulu Öndər Heydər Əliyevin yaradıcılığından söhbət açdılar. Ulu Öndərin respublikamıza rəhbərlik etdiyi 34 il ərzində xalqımızın tərəqqisi naminə göstərdiyi xidmətlərdən söhbət açıldı. Daha sonra tədbir iştirakçıları 7 saylı məktəb liseyin şagirdlərinin kompozisiyasını Anar Hüseynovun ifasında Ala Gözlüm, Balaş Zamanovun ifasında isə Küçələrə su səpmişəm mahnısını dinlədilər. Sonda Ulu Öndər Heydər Əliyevin zəngin irsinə həsr olunmuş film nümayiş olundu. Bugün dahi şəxsiyyət, ümumilli liderimiz, Azərbaycan xalqının əvəz olunmaz tarixi şəxsiyyəti Heydər Əliyevin anda olunmasının 99-cu il dönümü həyata keçirilir. Heydər Əliyev mərkəzində keçirilən bu tədbirdə Salyan rayon ziyalıları, təhsil işçiləri, gənclər, məktəblər iştirak edirdi. Ümumilli liderimizin əziz xatirəsi hər zaman xalqımızın qəlbində yaşayacaqdır. Cəmilə Nəsirqızı, Səmil Şahlaroğlu, Xanım Mircəfərli, Dünya TV.